aləmində son qərar, liderlik Namiq Səlifova verildi. Kriminal aləm yekdilliklə Səlifovun namizədliyini tanıdı. Detallar. Xəbər verdiyimiz kimi kriminal aləmdə Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifov avqustun 20-sində Türkiyənin Antalya şəhərindəki mehmanxanaların birində başından 4 güllə yarası alaraq qətlə yetirilibdi. Qətildən az sonra hadisəni törədən 25 yaşlı Xan Əhmədlinski Türkiyə polisi tərəfindən saxlanılaraq məsuliyyətə cəlb olunubdu. Operativ xəbər az Rusiyanın Prime Crime İnformasiya Agentliyinə istinadən xəbər verir ki, Nadir Səlifov torpağı tapşırılandan sonra Türkiyədə eləcə də Rusiyanın müxtəlif şəhərlərində sxotka keçirilib. Keçirilmiş sxotkanın nəticəsi olaraq Namiq Səlifov Lotu Qulinin yerinə lider təyin olunubdur. Eləcə də qeyd olunur ki, sxotkada iştirak edən tanınmış avtoritetlər Namiqi qardaşı Nadir Səlifova bərabər nüfuza malik olduğunu və ona böyük ümidlər bəslədiyini bildiriblər. Xatırladaq ki, Namiq Səlifov Qeyla Kardavanın təşəbbüsü ilə 2013-cü ildə İspaniyada keçirilmiş sxotka zamanı qanuni oğru tituluna layiq görülübdür.